Bu hücumlar fonunda İsrail müttefiklerinden, xüsusən də Amerika Birleşmiş Ştatları ve Avropa dövlətlerinden kifayet kadar destek gördü. Hərbi ve diplomatik destek baxımından dünya dövlətlerinden hansı desteği gözləyirsiniz? Dünyadan gözlədiyimiz bir neçə şey var. Birincisi, İranın hücumunu ən sərt şəkildə qınamaq. İkincisi, bu eskalasiyada günahkar kimi birbaşa İranı görmək. Üçüncüsü, bədxalq fəaliyyətini dayandırmaq üçün İrana qarşı sanksiyalar tətbiq etmək. Dördüncüsü isə İran İnqilab Keşikçiləri Korpusunun terror təşkilatı olaraq elan edilməsi. İranın gələcəkdə heç vaxt nüvə silahı əldə etməyəcəyinə əmin olmaq lazımdır.